Sirar Süleymanov serebral iflici xəstəliyindən əziyyət çəkir. Ailə olar-olmazını sataraq Siracı əməliyyat etdirib. Siracevin tək övladıdır, vaxtsız atasını itirib. Hazırda ailəyə kömək lazımdır. Siracın ayağa qalxıb yerməsi üçün müalicəsi davam etməlidir. Anası Esmira Süleymanova Azərbaycan xalqından kömək istəyir. Ben Süleyman ve İsmira, oğlum Süleyman ve Siraj, yan oğlu, 27 təvəllüdlüdür, 15 yaşı var. Bütün əməliyyata qədər bütün xərclərini eləmişəm, ödəmişəm, amma indi idmanlar olmalıdır. Cür və hər fərqli olaraq, o idmanları ödəmişim, bunu çatmır. Günü 65 manatdır, yəni mən o eləməyə gücüm çatmır da, bu vaxta qədər hər bir şey eləmişəm. Amma özüm işləmirəm. Onun üçün tək anayam, heç bir köməyim yoxdur. Azərbaycan xalqından çox xahiş edirəm ki, mənim evladıma dəstək olsunlar. Mən də istəyirəm ki, evladım addım atsın, girsin. Mən amma idim, o bir evladım var. Ekranda gördüyünüz hesab kartı və yaxud 070-818-9721 əlaqə nömrəsi ilə də zəng edib kömək edə bilərsiniz. Səmil Şahvaroğlu, Elgiz Abdurrahmanlı, Dünya TV.